Birliği'nin sədri, Sosial Xəbər saytının baş redaktoru, sizin həm yeriniz, Mingəçevirli Qurbanəli Ömərə. Təşəkkür edirəm bu hizmətlərə. Əziz həmyerləri, mən çox danışıb vaxtınızı almaq istəmirəm. Bəzi şeyləri sizə çatdırmaq istəyirəm. Bildiyiniz kimi, Mingəçevir çox qədim tarixi köklərə malik olan bir yerdir. Burada aparılan yerli tədqiqatlar sübut olunur ki, Mingəçevirin 6000 ildən artıq bir yaşı var. Bu da onun göstəricisidir ki, Tanrı Mingəçevirə hər şeyi verir. Mingəçevirin gözəl dağı, suyu, havası, hər bir şəraiti var. Və bugün biz belə bir şəhərdə yaşamağımızdan, burada doğulmağımızdan, böyüməyimizdən çox məmnunuq. Çox təəssüf ki, bizdən əvvəlki nəsil biraz ağırlı, çətinlik, sıxıntılı günləri onlara nəsib oldu. Belə ki, Qarabağ müharibəsinin o fəsadlarını biz yaşamalı olduq. Ancaq bugün Azərbaycan artıq o müharibənin verdiyi nəticələrdən, ağır nəticələrdən çıxmağı bacarmışdır və ölkəmiz çox güclü inkişaf oldu. Və dövlətimiz inkişaf elədikcə şübhəsiz ki, Mingəçevir də inkişaf edir və böyüyür. Və bugün xüsusilə mən son bir ildə Mingəçevirdə gedən bu inkişafı qeyd eləmək istəyirəm. Və bugün mən çox sevinirəm ki, bir Mingəçevirli kimi mənim paytaxtdan və digər rayonlardan və yaxud da xarici ölkədən gələn bir qonağıma asanlıqla Mingəçeviri təqdim edə bilirəm. Çox təəssüf ki, bir neçə il bundan əvvəl bütün bunlar yox idi. Ancaq bugün Mingəçevirdə Gözəl Sahil Parkı var, Dostluq Parkı var, Gənclər evi var və digər bütün bunlar şübhəsiz ki, Mingəçevirdə gedən abadlıq və quruculuq işlərinin nəticəsidir. Və bir də mən Çox sağ olun. Mən istərdim ki, belə bir yaxşı havada Gəncə şəhərindən bizim Alyansın Gəncə nümayəndəsi də gəlib, Gülnara xanım Ərməslanova bir neçə kəlmə öz fikirlərini o da bizim monitoringlərlə bağlı, forumla bağlı bildirsin. Buyurun. İlk öncə bütün Mingəçevirliləri salamlayıram və demək istəyirəm ki, biz bu layihənin ilk forumunu avqust ayının 21-də məhz Gəncədə başladıq və 4 gün ərzində 9 rayonda monitoringimizi keçirdik. Sorunları biz deməli, bu monitoringdə iştirak etdiyim üçün deyə bilərəm ki, biz bu sorğuları adi sıravi vətəndaşlardan götürmüşük. Yəni deyim ki, hansısa bir təşkilatda işləyən, müəllimli, həkimli ya hansısa bir müəssisədə işləyən insanlardan yox, yəni onlar da bu sorğularda iştirak edirdi, ancaq azlıq təşkil edirdi. Sadəcə biz bunu sıravi vətəndaşlardan götürdük və çox sevindirici hal oldu ki, məhz Mingəçevirdə bugün burada bu forumda bu Gəncə Qazax bölgəsinin monitoringinin nəticələri açıqlandı və çox şəffaf və ədalətli bir açıqlama oldu. Yəni mənim də özümün bir orada nəticələr çıxarmışdım və bu nəticələr üst-üstə düşdü. Mən çox uzun-uzaq danışmaq istəmirəm. Bütün Mingəçevir ictimaiyyətini, gəncləri, qadınları, ağsaqqalları, ağbirçəkləri 9 oktyabr 2013-cü il prezident seçkilərində aktiv iştirak etməyə çağırıram və inanıram ki, Azərbaycanda növbəti dəfə ədalətli və şəffaf seçki keçiriləcəkdir. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun. Çox sağ olun, təşəkkür edirəm Gülnara xanım. Mənə məlumata görə bizim zaldan bir neçə nəfər nümayəndə müraciət edib çıxışın. Zahid müəllim, buyurun, özünüzü təqdim edin, buyurun. Hoş geldiniz. Bugün bizim bu Mingəçevir haqqında dediyimiz xoş sözlərə görə minnətdarım və təşkilatın missiyasının, yəni layihənin missiyasının önemli olduğuna görə bir daha sizə minnətdarım. Hamımız bilir ki, vətəndaş cəmiyyətinin quruculuğunda müxtəlif informasiya vasitələri, digər hökumət təşkilatları və siyasi partiyaların
iştirak edirlər. Bəzən adi sadə vətəndaş elə hesab edir ki, o əgər siyasi partiyanın üzvü deyilsə, o əgər hansısa bir qeyri-şəri təşkilatın üzvü deyilsə, bu prosesdən kənarda qalmalı. Biz partiyaları görəndə cəmi 1 milyona yaxın partiya üzvləri var Azərbaycanda, amma 5 milyona yaxın seçici var. Deməli 4 milyon seçici bir tərəfdir. Yəni, bəşikli 1 milyondan alırlar bəlkə siyasi partiya üzvləri və onların da öz məqsədləri, öz namizədləri var, onların təhlil və məşğullar ayrı məsələdir. Həm hamının çalışdığı o yerdə qalan bir tərəf 4 milyonun təbliğat vasitəsilə özlərini çəkməkdir. Amma bizim vətəndaş cəmiyyəti qurulubsa, biz hamılıqda seçki prosesində fəal şəkil verməliyik. Və bu proses seçki günü yekunlaşır. Bəzən hesab edirlər ki, seçki günü əsas. Bu gün gəl getirə bilən ki, hərbi pasiflik var. Baxmayaraq ki, monitörün nəticəsi bilmə neçə arasında keçirir bu. Amma seçki ilə bağlı suallara cavab verirlər. Seçki günü qeyri-iş günü olsa da, bəziləri seçki günü bağında keçirməyi, istirahət etməyi, çayxanada oturub damlasını oynamağı daha üstün tutur. Getmir. Və sonunda da hansı bir nəticə olursa, o nəticədən narazılıq edir. Və bu gün əgər seçkinin nəticəsini tanımaq və bayaq qeyd olduğu kimi, uzdan namizə təbrik etməsi, bu hələ ki bizdə alınmıyor. Və ondan irəli gəlir ki, bizim o seçicilərimizin hamısı seçkiyə geçsə və şübhə yeri heç nə qalmır və onda belə bir nəticədə aydın olacaq. Biz xarici ölkələrdəki seçkiləri, xüsusən Avropa ölkə seçkilərə baxanda çox istərdik ki, bizə də elə olsun. Gözü seçki günü, hətta bu yaxlarda İranda olan seçkilərdə, seçki günü növbənin, o məntəqələrin qarşısındakı növbənin görürsünüzdən qoyuladı. Yəni, hamı vətəndaşlıq borcu sayır. Düzdür, bəzi ölkələr bu çox qanunla məcburidir. Seçkiyə getməyən cəzalanır, elə ölkələrdə var, elə konstitusiyalar, yəni könüllüdür, lakin vətəndaşlıq borcudur. Vətəndaşlıq borcunun əsas bir neçə borc var və ən əsası bu prosesdə iştirak etməkdir. Prezident seçkiləri, seçkiləri, parlament seçkiləri. Və prezident həm zabit olanlar, həm şeylər və fəal sizdir, hamı bilir ki, buna hamısı seçki gedəcək. Amma çox yaxşı olar ki, burada işləyirlərimizi biz öz məhəllərimizdə eləyək, öz iş yerlərimizdə eləyək. Və o, xüsusən də məhəllədə, məsələn, indi biz o hər zaman seçki məzələsinin maddələrini bilməyi tələb eləməli deyilik ki, onunla o seçki komissiyaları var, yumuşaqlar var, məşğul var. Amma seçkiyə gedib öz səsini layiqli namizədə, istədiyi namizədə verməsini təbliğ etmək, təşviq etmək, seçki təşviq etmək bizim hamımızın borcumuzdur. Və yəni, aynı olmasın təbliğat təşviqat başlayacaq. O təbliğat təşviqatda heç bir şey önerbilməz ki, kimsə təbliğ etsin, kim təşviq eləsin. Amma 9 oktyabrda hamı özünü daxilən məşğul eləsin ki, seçkiyə geçsin və səs versin. Sağ olun. Hörmətli xanımlar və cənablar, belə deyilən ki, kifayət qədər çıxışlar oldu. Çox maraqlı haldır ki, mən zala bugün diqqət yetiləndə görürəm ki, zalda çox maraqlı bir kontingent toplaşır. Həm ağsaqqallar var, həm gender balansı qorunub, kifayət qədər gözəl xanımlar, ziyalı xanımlar burada əyləşir, gənclər var. Demək olar ki, seçicilərin bütün əksəriyyəti burada rəqyanət formada təmsil olunur. Mingəçevirli kimi və bugünkü forumda siz bu forumda Mingəçevirliləri təmsil edirsiniz. Zahid müəllim qeyd elədi seçki ilə bağlı. Bəli, həqiqətən də bir neçə gündən sonra artıq namizədlərin qeydə alınması prosesi başa çatacaq və məlum olacaq ki, neçə namizəd Azərbaycanda prezidentliyə rəsmən qeydə alındı və ayın 16-sından etibarən artıq təbliğat təşviqat kampaniyasına başlanılacaq və bu münasibətlə biz bütün namizədlərə, bütün siyasi partiyalara qarşıdakı bu önəmli mərhələdə uğurlar arzulayırıq və hesab edirəm ki, Zahid müəllim burada qeyd elədiyi kimi seçkidə mən tam əksini deyə bilərəm və müəyyən sorunlarını göstərir ki, həqiqətən Azərbaycanda bu ilki prezident seçkilərində həm beynəlxalq, həm yerli miqyasda çox böyük maraq var və o növbələri biz prezident seçkisində bu il görə biləcəyik.
Yəni Azərbaycan vətəndaşları, Azərbaycan seçiciləri növbəli şəkildə, bəli, seçki qutuları qarşısında növbəli şəkildə öz səslərini ən layiqli namizədlərə gələrək verəcəklər, bildirəcəklər. Hörmətli forum iştirakçıları, bununla da Azərbaycan Respublikasının Prezidenti yanında QT-lərə Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə QT Əməkdaşlıq Alyansının Azad və Ədalətli Seçkilər Demokratiyanın Əsas Qalası forumu başa çatmış olur. Sizin hər birinizə qarşıdakı həyatınızda və fəaliyyətinizdə eyni zamanda 9 oktyabrda uğurlar arzulayırıq. Sağ olun, təşəkkür edirik.